Salam xanımlar, bugün acılı strips hazırlayacağım. Çox hazırlamışam, ayrı-ayrı çeşitlərdə. Bu dəfə də acılı Doritos əlavə edirəm. Gördüyünüz kimi blenderma. Və baharatlı çubuqlar. Gördüyünüz kimi toyuğun filesini doğramışam. Burada bizim blenderdən keçirdiyimiz cipsi və çubuqdur. Burada yumurtadır. Bunu istiyotdur, duzdur eləmişəm. Və adi undur. Başlayaq. İlk öncə una batırıram. Ondan sonra yumurtaya. Və sonda çox dadlı olur, mən sınamışam. Bu dəfə də sizin üçün çəkdim. Qoyuram soyuducuya, 1 saat qalsın, ondan sonra pişirəcəm. Və bu da mənim acılı stripslərim hazır. Bizim süfrənin gördüyünüz kimi sosları ilə daha dadlı olur.